Ömrünüzdə heç nitq qüsurlu şəxslərlə danışmısınız, ünsiyyətdə olmuşsunuz. Əksəriyyətiniz deyəcək ki, xeyir. Niyə? Çünki biz onların istifadə etdiyi işarə dilini bilmirik. Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin 2-ci kurs tələbəsi Əkbər Cəlilov yeni layihəsi ilə bu problemi aradan qaldıracağını düşünür. Tələbənin hazırladığı bu proqram özünün bir neçə unikallığı ilə seçilir. IUU süni intellekt platforması üzərində qurulan layihədir. Yəni, istənilən kamera cihazı ilə, yəni mobil smartfon, planşet, notebook, netbook vasitələri və digər elektron cihazlar ilə biz öz əl-qol hərəkətlərimizi, yəni nitq qüsurlu insanlar öz istifadə etdikləri əl işarə dillərini rahatlıqla mətnə çevirə biləcəkdir. Beləliklə, danışma məhdudiyyəti insanlar özlərini ifadə etməkdə və digərlərini anlamaqda çətinlik çəkməyəcəklər. Bunu biz necə qurduq? Bu neyron şəbəkəni necə qurduq? İlk öncə bütün biz işarə əlifbasını raw image formatında yığdıq, məlumatları yığdıq. Sonra biz bunu maşın dilinə uyğun emal etdik və emal edilən zaman bütün işarə dilində olan əlifbanı cəmi yığdıq və 2000 şəkil biz məşq elətdirdik ki, bunun ərsəyə gəlməsi üçün. Və biz bunu train edən zaman bizim demək olar ki, xərcimiz çıxmadı. Xərcimiz çox az çıxdı və çox da dəqiq işləyir bu sistem. Və bunu emal etdikdən sonra istənilən maşın dilini dəstəkləyən bir sistemə qoşaraq real time, biz bunu real canlı olaraq artıq stream edə bilərik. Əkbər artıq startap layihəsindən əldə olunacaq ilkin gəliri də hesablayıb. İstənilən video zəng platforması istifadə edən şəbəkələrə verək və hər bir istifadə etdiyi callback-ə 0.1 sent tutaq. Ümumiyyətlə, bayaq qeyd etdiyim kimi, dünyada cəmi 138 milyon insan nitq qüsurludur və bunlar 138 milyonu sosial şəbəkədən istifadə edir. Bunların hər birindən 0.1 sent faiz komissiyası alsaq, bu 1 milyon 380 min dollar edir. Artıq prototip səviyyəsində işləyir, biz bunu bitirmişik. Amma üstünə daha da inkişaf etdik, yanvarda bu tam versiyada işləyəcək. Üçüncü Startup və İnnovasiya Festivalında öz layihəsini münsiflərə uğurla təqdim edən Əkbər Cəlilov birinci yerə layiq görülərək 3000 manat məbləğində mükafat qazanıb.